Erdoğan Zelenski ilə danışdı. Ukraynaya dəstək üçün videonu bəyənib Kırım Ukraynadır yazar. Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğanla Ukraynalı həmkarı Vladimir Zelenski arasında telefon danışığı baş tutub. Axaraz xəbər verir ki, bu barədə Zelenski Twitter hesabında paylaşım edib. Zelenski Türkiyənin ardıcıl dəstəyinə görə Erdoğana təşəkkür edib. Putin səhv hesablayıb, biz daha güclüyük NATO. Rusiya hazırda yüksək bədəl ödəyir. Bu Putinin müharibəsidir. Bu savaşı özü seçdi, indi dinc ölkəyə hücum edir. Axaraz xəbər verir ki, bunu NATO baş katibi Jens Stoltenberg deyib. Putindən tələb edirik ki, müharibəni dərhal dayandırsın, qoşunlarını Ukraynadan heç bir şərt olmadan çıxarsın və diplomatiya prosesinə başlasın. Kremlin iddialı hərəkətləri hamıya təsir edir. Ölkələrimizi təhlükəsiz saxlamaq üçün NATO və strateji məsləhətləşmələrə ehtiyacı var. Putin nə isə səhv hesablayıb, biz həmişəkindən daha güclü və yaxınıq. Avropa Birliği Xarici İşlər Nazirləri ilə mümkün ssenariləri müzakirə etdik, Stoltenberg bildirib. Nikolayevdə döyüş gedib, aerodrom ruslardan geri alındı. Ukrayna hərbçiləri Nikolayev hərbi aerodromuna nəzarəti bərpa ediblər. Axaraz xəbər verir ki, bu barədə Nikolayev Regional Hərbi Administrasiyasının rəhbəri Vitali Kim məlumat verib. O qeyd edib ki, hazırda döyüş şəhərin kənarında gedir. Putin qonşu ölkələrə hədələdi. Münasibətləri pisləşdirməsinlər. Münasibətlərin və əməkdaşlığın normallaşmasına çalışmaq lazımdır. Rusiya Prezidenti Vladimir Putin qonşu ölkələri Rusiya ilə münasibətləri gərginləşdirməməyə və pisləşdirməməyə çağırıb. Alpaz xəbər verir ki, Putin bu barədə Marshal Rokossovski bərəsində bayraq qaldırma mərasimində deyib. Həmişə demişik ki, bizim heç bir qonşumuza qarşı pis niyyətimiz yoxdur. Mən onlara vəziyyəti gərginləşdirməməyə heç bir məhdudiyyət qoymamağı tövsiyə edərdim. Biz bütün öhdəliklərimizi yerinə yetiririk və yerinə yetirməyə davam edəcəyik. Rusiya lideri qeyd edib ki, münasibətlərin və əməkdaşlığın normallaşmasına çalışmaq lazımdır. Əgər kimsə Rusiya Federasiyası ilə əməkdaşlıq etmək istəmirsə, biz qarşımızda duran vəzifələri həll edəcəyik. Çünki biz yeni səlahiyyətləri yiyələnəcəyik deyə Putin vurğulayıb. Ukrayna ordusu Rus desantlarının bazasını vurdu. Ukrayna ordusu Kiyev vilayətinin Kozaroviçi kəndi yaxınlığında Rus desantlarının bazasını vurub. Axaraz xəbər verir ki, bu barədə Daxili İşlər Nazirinin müşaviri Anton Gerashenko Telegramda bildirib. Həmçinin qeyd olunub ki, Rusiya Çernigov vilayətində texnika karvanını və Volnovaxa yaxınlığında bir təyyarəni itirib. Şevçenko, Türkiyənin Ukraynaya bayraqlar satmasının iki səbəbi var. Tanınmış rusiyalı jurnalist və ictimai xadim Maksim Şevçenkonun 2021-ci ildə verdiyi müsahibə yenidən gündəmə gəlib. Konkret az xəbər verir ki, o Moskvanın səsi radiosunda aparıcı Maşa Mayersin suallarını cavablandırarkən bayraqdarların Ukraynaya satılmasından danışıb. Bunun bir neçə səbəbi var. Birincisi, türklər Ukraynalıların hesabına bayraqları təkmilləşdirməyə çalışırlar. Məsələn, rusluların onları necə gülləbaran edəcəyini görmək istəyirlər. İkinci məsələ odur ki, bu rəsmi Moskvaya bir siqnaldır. Siz ermənilərə taktik raket satırsınız, biz də Ukraynaya puan Şevçenko vurğulayıb. Putinin nüvə hədəsindən şok cavab qiyamət günü təyyarəsi havaya qaldırıldı. Rusiya-Ukrayna müharibəsinin pik həddində Vladimir Putinin nüvə silahını hazır saxlayan əmrindən sonra Avropa ölkələri başda olmaqla bir çox ölkə potensial təhlükəyə qarşı hərəkətə keçib. Nocomment az xəbər verir ki, ABŞ təlim məqsədi ilə qiyamət günü təyyarəsi adlandırılan nüvə keçirməz qırıcısını havaya qaldırıb. Boeing 747 model sərnişin təyyarəsinin modifikasiyası ilə dizayn edilmiş innovativ Boeing E4 fevralın 28-də ABŞ-ın Nebraska ştatı üzərində uçarkən görüntülənib. Təlim uçuşu Putinin nüvə qüvvələrini döyüşə hazır vəziyyətə gətiriləcəyini açıqladıqdan qısa müddət sonra həyata keçirilib. Nebraska-dakı hərbi hava qüvvələrinin bazasından havaya qalxan təyyarə Chicago-ya doğru 4.5 saatlıq uçuşu tamamlayıb, sonra geri dönüb və bazaya inib. Təyyarənin ballistik raketləri izləmək üçün istifadə edilən havadan xəbərdarlıq və nəzarət reaktivləri ilə müşahidə olunduğu bildirilib. E-4 ABŞ ordusunun 1970-ci illərdən bəri saxladığı Nightwatch təyyarə parkında yer alır. Məlumata görə bu təyyarə nüvə müharibəsi zamanı yüksək rütbəli hərbçilər üçün mobil komanda mərkəzi kimi xidmət etmək üçün nəzərdə tutulub. Təyyarənin dizaynı 200 milyon dollara başa gəlib və digərlərində olmayan bir sıra təhlükəsizlik xüsusiyyətlərinə malikdir. Demək olar ki, tamamilə pəncərəsiz olan təyyarə sərnişinləri və ekipajı nüvə müharibəsinin təsirlərindən qorumaq üçün xüsusi qalxanlara malikdir. Təyyarənin əsas xüsusiyyətləri gizli saxlanılır. ABŞ rəsmiləri E-4-ünün hər zaman döyüşə hazır olduğunu və donanmanın müntəzəm təlim və hazırlıq missiyaları həyata keçirdiyini bildirirlər. Bu həftənin əvvəlində keçirilən son təlimin Putinin nüvə addımına birbaşa cavab olub-olmadığı bilinmir. Putin strateji nüvə qüvvələrinin döyüş vəziyyətinə gətirildiyini açıqlayıb.
Qərarın səbəbi kimi NATO rəsmilərinin Rusiyaya qarşı aqressiv bəyanatları göstərilib. Ruslar bu istiqamətdə böyük itkilər verir, Danilov. Ruslar polis, Kavriya, Slaboşansk, Seversk və Birləşmiş Qüvvələrin əməliyyat zonasında böyük itkilər verirlər. Axaraz xəbər verir ki, bunu Ukrayna Milli Təhlükəsizlik və Müdafiə Şurasının katibi Aleksey Danilov Facebook səhifəsində yazıb. Ukrayna Milli Müqavimətinin 9-cu günü Ukrayna hərbçiləri və ərazi müdafiə qüvvələri bugünə qədər taktiki təşəbbüs ələ keçiriblər. Lakin düşmən Kiyev, Xarkov şəhərlərini mühasirəyə almaq və Lugansk və Donetsk vilayətlərinin inzibati sərhədlərinə çıxmaq planlarından əl çəkmir, Danilov bildirib. Rusiyanın mövqeyi bir qədər yumuşalıb, danışıqların təfərrüatı açıqlandı. Ukrayna Prezident Aparatı rəhbərinin müşaviri Aleksey Aretoviç Ukrayna ilə Rusiya Federasiyası arasında aparılan danışıqların təfərrüatlarını açıqlayıb. Moderator az xəbər verir ki, Aretoviçin sözlərinə görə Ruslar tələbləri tədricən azaldı. Onlar denazifikasiya və s. haqqında danışmağı dayandırdılar. Onlar qeyri-blok statusu haqqında danışmağa başladılar. Söhbət Ukraynada müəyyən növ hücum silahlarının yerləşdirilməsinin qarşısını almaqdan gedir. Aretoviç qeyd edib ki, tələblərin azaldılması onu göstərir ki, Rusiya öz siyasi məqsədlərinə hərbi yolla nail olmağın mümkünsüzlüyünü başa düşür. Ukrayna Prezident Aparatının rəsmisi dünənki danışıqlarda əldə olunan yeganə razılaşmanı xatırladıb. Ukraynanın mühasirəyə alınmış şəhərlərini Rusiya işğalından əziyyət çəkən ərazilərə humanitar yardımın göstərilməsi və ya humanitar dəhlizlərin açılması ilə bağlı tərəflərin razılığı olub. Bu saziş beynəlxalq təşkilatlar tərəfindən dəstəklənəcək. Qazeta Yiborca, Rusiyaya 3 günə 30 il geriyə düşüb, indi o SSR-ni xatırladacaq. Rusiyaya qarşı sanksiyalar artıq indidən hiss edilməkdədir, qazeta Yiborca yazır. Son günlər maliyyə cəhətdən ölkə 30 il geriyə düşüb və tezliklə SSR-ni xatırladacaq məqalə müəllifi iddia edir. Moderator az Polşa İnkişaf Fondunun rəhbəri Boris Pavel ilə müsahibəni təqdim edir, Rusiyaya qarşı tətbiq edilən sanksiyaların səmərəsi necə görünür, sanksiyalar ciddi miqyaslıdır, onlar dərhal maliyyə sektoruna zərbə vurub. Ən ağırlı zərbə valyuta ehtiyatlarının dondurulması və maliyyə bazarlarının çıxışın bloklanması olub. Nəticələri sarsıdıcıdır. Rusiyalılardan naqd pulun çıxarılması, pulların xarici köçürülməsi ilə bağlı problemlər yaranıb, şirkətlər valyuta gəlirlərinin 80%-ni satmaqdan imtina edib. Həlledici stavka 2 dəfə artıb, vətəndaşlar bunun təsirini kredit stavkalarında görəcək. Tezliklə inflyasiya meydana çıxacaq və 20% səviyyəni keçə bilər. Ticarət dövriyyəsinə gəldikdə Rusiyanı təkcə Avropadan blok etməyiblər. Çin bankları bu günlərdə Rusiya ilə əməliyyatlara məhdudiyyətlər qoyub və kömür alışını dayandırıb, nəyə görə Rusiya birjasını martın 5-nə dək bağlayıblar. Onun açılışından sonra nə baş verəcək, birja bağlıdır. Avropa bazarlarında Rusiya şirkətlərinin kotirovkaları 80-90% aşağı düşüb. İlk olaraq görünür, Aeroflot müflis olacaq, sonradan başqaları da bu aqibəti yaşayacaq. Daha sonra Mərkəzi Bank onların aksiyalarını alacaq, bu isə faktiki olaraq milliləşdirmə deməkdir. Maliyyə cəhətdən Rusiya 3 günə 30 il geriyə düşüb və indi SSR-ni xarıladı. O, Ukraynada törətdiklərinə görə böyük itkilərə məruz qalır.